Deməli dünənləri nəinki rəylərdə, hətta şəxsidə mesajlarda belə, mən hətta o barədə story paylaşmaq istədim ki, axşamda, yəni sonra yazdım, sonra sildim. Ki, ay bala, nə olub bu sizə? Nə olub bu? Yəni biraz özünüzə gəlin. Bu nədir? Hara yazır? Sən nə gündəsən? Sən nə eybəcərsən? Sən necəsən? Sən eləsən, sən beləsən? Bu supu dönəm pişirmişdim bu arada. Ay bala, mən depressiyadayam. Mən 2 gündür yuxudan durub üzümü yuyuram da, yəni normal günə başlayıram. Dünən bir də bugün. Günlərlə üzümü yumağa belə həvəsim olmurdu. Elədiyim heç nədən zövq almıram. Xoşuma gəlmir. Yəni bunu başa düşmək bu qədər çətindir. Nə olub bu sizə? Yad planetlisiniz, ya mənim izləyicimsiniz, başa düşmürəm mən. O yüzden yazan kəşfətdən gələnlər deyil, öz izləyicilərim. Nə olub bu? Biraz anlayış, insanlıq, həmişə ha hi olmayacaq ki. Nə də burada durub məsəl üçün nəyisə şikayətini də eləmirsən. Prosta beləsən də, yəni. Nə var ki burada? Nə qədər alışveriş etməyə çalışdım, evdən çıxmağa çalışdım, bəzəndim, düzəldim. Heç nə əhvalımı qaldırmır. Mən ona görə başımı buraxdım. Yəni prosta ChatGPT-dən soruşdum. Dedi ki, özünü xoşbəxt eləməyə çalışma. Prosta hərəkətli ol. Yəni bu vəziyyətlərdən çıxmağın tək yolu hərəkətli olmaqdır. Fiziki hərəkətli olmaq. Yəni vəssalam, o da mən bacardığım qədər eləyə bilirəm, yəni. Eləyirəm, yəni. Təsəvvür edin ki, yeməyi belə sevmirəm. Zövq vermir də artıq mənə. Prosta acıram deyə yeyirəm və yaxud da yeməliyəm deyə yeyirəm də. Yəni məsələn, bu da indi bu vaxtı yeyirəm ki, gecə arası acmayayım. Bu daimi belə qalmayacaq ki. Qabaqdan yay gəlir. Qəşəng planlarımız var. Səbirli olun da biraz. Bu ayın axırı mənim ad günümdür.